Bakının Qaradağ rayonunun Lökbatan qəsəbəsində yerləşən Qobu Park 1 yaşayış masivində baş verən dəhşətli yanğın nəticəsində həlak olan ana və 2 azyaşlı övladı dəfn edilib. Hadisə dekabrın 5-nə keçən gecə baş verib və nəticədə eyni ailənin üzvləri, ana və onun 2 məktəbli övladı həyatını itirib. Həmçinin onlara kömək etmək istəyən təxminən 65-70 yaşlarında bir qonşu kişi də tüstüdən zəhərlənərək vəfat edib. Qeyd edək ki, Baş Prokurorluqdan verilən məlumata görə hadisə ilə bağlı cinayət işi açılıb. Bakının Binəqədi rayonunda obyektdə baş verən partlayışda xəsarət alanların vəziyyəti açıqlanıb. Nərimanov tibb mərkəzindən bildirilib ki, dünən saat 15:30 radələrində Binəqədi rayon ərazisindən partlayış baş verməsi səbəbilə Nərimanov tibb mərkəzinin nəzdində olan yanıq mərkəzinə hospitalizasiya olunan 3 nəfərdən ikisinin vəziyyəti orta ağır, bir nəfərin vəziyyəti isə ağır olaraq qiymətləndirilir. Vəziyyəti ağır olan pasientin müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Məlumatda deyilib. Qeyd edək ki, Bakı şəhəri Binəqədi rayonu Şövkət Məmmədova küçəsində obyektdə partlayış baş verib və dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraitinin qiymətləndirilməsi zamanı ümumi sahəsi 40 kvadrat metr olan kafe kimi fəaliyyət göstərən obyektdə ilkin ehtimala görə qaz borusunda ani alışma nəticəsində partlayışın baş verdiyi müəyyən olunub. Hadisə nəticəsində kafeyə ziyan dəyib. Kafenin 3 nəfər işçisi xəsarət alıb.